Ukrayna parlamentinin sədri Şalva Papaşvili bildirib ki, Avropanın böyük dövlətləri Avropa İttifaqında qərarların konsensusla qəbul edilməsi prinsipini ləğv etməyə çalışırlar. Onun sözlərinə görə bu baş verərsə kiçik ölkələr öz maraqlarını qorumaq imkanı itirəcək və Avropa İttifaqı böyük dövlətlərin idarə etdiyi birliyə çevriləcək. Papaşvili hesab edir ki, belə şəraitdə Avropa İttifaqı üzvlüyünün siyasi əhəmiyyəti azalacaq. Hətta bəzi kiçik dövlətlər üçün ittifaqdan kənarda qalmaq daha sərfəli ola bilər. Avropa İttifaqının Rusiyaya qarşı 21-ci sanksiyalar paketi Gürcüstandakı bir müəssisəni də əhatə etdiyi üçün Tbilisdə müzakirə olunur. Müxalifət məsuliyyəti hakimiyyətin üzərinə qoyur. Hakim komanda isə Olevi limanında sanksiyalı məhsulların olmadığını və Rusiya neftinin emalının avqustun sonundan dayandırılacağını bildirir. Gecə saatlarında Tbilisi Şəhər Şurasının binası yaxınlığında səs-küy yaşanıb. Daxili İşlər Nazirliyinin məlumatına görə əvvəlcə Bidina İvanishvili ilə bağlı təhqiramiz baner qaldıran fəal Tornike Toşqua saxlanılıb. Daha sonra onun tərəfdaşları da oxşar banerlərlə əraziyə gəlib və polis onları da saxlayıb. Ümumilikdə 10 nəfər ictimai asayişi pozmaq və polisə tabe olmamaq ithamı ilə saxlanılıb. İranın Xarici İşlər Naziri bəyan edib ki, Ukraynanın İranın ticarət gəmisinə həyata keçirdiyi və bir dənizçinin ölümü ilə nəticələnən hücumu cavabsız qalmayacaq. Abbas Araqçının sözlərinə görə bu hadisə BMT nizamnaməsinin açıq şəkildə pozulmasıdır və İsrailin göstərişi ilə Avropanı müharibəyə cəlb etmək məqsədi daşıyıb. Polşanın Xarici İşlər Naziri bildirib ki, Tramp qalibləri sevir, Ukrayna isə gözləniləndən daha güclü mövqeyədədir. Onun sözlərinə görə Ukrayna Rusiyanın dərinliklərinə dron və raket zərbələri endirir və buna görə də Tramp Ukraynaya münasibəti dəyişə bilər. İranın yeni ali lideri Moçtaba Xamenei Hizbullaha göndərdiyi məktubda bu qruplaşmaya dəstəyini bir daha təsdiqləyib. O, Hizbullahı İsrailə qarşı mübarizənin ön cəbhəsində olan qüvvə adlandırıb. ABŞ və İsraili tənqid edərək müqavimətin davam etdirilməsinin vacibliyini vurğulayıb.